Toronto'nun Harbor'u, daha doğrusu Harbor Center. Bu bir limandır ve kasabadır. Lori dilinde desek, milyonerler mahallesi. Harda semene bizim bulvarımızı yada saldı. Liman 1950-ci ildən 1960-a kimi Toronto Liman Komissiyası tərəfindən inkişaf edilmişdir. Toronto Harbor ya Toronto Bay, Ontario gölünün şimal sahilində Toronto adaları tərəfindən Ontario gölünün bir limanıdır. Burada şəxsi gəmilər, əyləncə gəzintili gəmilər, istirahət və yük gəmiləri də daxildir. 2004-cü ilin iyun ayından buradan New York'a gəmi marşrutu açıldı. Bu gəmilərlə siz Toronto'nun başqa adalara da gedə bilərsiniz. Qoy bu pandemiya bitsin, özüm gedib ətraflı sizin üçün çəkəcəyim. Sadəcə hər yer bağlıdır, gəmilər işləmir, gəzintilər yoxdur, ona görə heç nə çəkə bilmir. Burada evlərin qiymətləri çox baha olduğu üçün burada milyonerlər əsasən yaşayır. Buranı Vancouver ilə müqayisə edirlər. Və haradasa mənə Dubai yada saldı. Və Danimarkanın kiçik limanlı şəhərlərini yada saldı. Daha doğrusu desək, Frederikshavn yada saldı. Danimarkanın Frederikshavn şəhərində Harbor'un və Dubai'nin limanlarına bənziyir haradasa, bir-birlərinə oxşayırlar. Onların çimərliyi Dubai'nin çimərliyinə oxşayır. Eyni qumlar, eyni palma ağacları, Bodrum və Antalya ilə müqayisə etmək olar. Azca da olsa, amma 2 ay mənə qismət oldu o Frederikshavn şəhərində yaşayayım. Düzünün sözü, mən aprel ayında getdim və yayı istirahət güşəsini görmədim. Dostum qalırdı orada, qalır yəni indi orada yaşayır və 2 ay onun evində qonaq olmuşdum və onun dediklərinə görə Frederikshavn'da yay çox isti keçir, cəmi 1 ay keçir, 1 ay yarım, 2 ay yaxın keçir, çox da isti olmur. Çox da uzun çəkmir istiləri, maksimum 30 dərəcə olur və çox qəşən bir, gözəl bir yerlərə bənziyir. Demək olar ki, Danimarkanın Bodrum və Antalyası sayılır Frederikshavn. Frederikshavn şəhəri Jutland ərazisində yerləşir, bu yuxarıdır, biraz şimaldır və İsveçin Göteborg şəhəri ilə üzbəyüzdür düz, sadəcə ortada onları dəniz ayırır. Çox da uzun deyil İsveçin, hələ bil ki, deyək dənizdən, limandan durub Göteborg şəhərini çox rahat görə bilərsiniz, orada necə maşınlar keçir. Çox qəşən yerdir, çox gözəl bir yerdir. Yayda əsas da çox gözəldir. Mən ümumiyyətlə, açığını desəm, Danimarka vurğunuyam. Danimarkanı çox sevirəm və orada yayda çox gözəl olur. Neysə, deyəsən xəyallara çox damdım. Neysə, gəlin qayıdaq Toronto'nun Harbor reallığına. Harbourfront mərkəzdə, downtown yerləşir və qərbdəki Bathurst küçəsindən Queen's Quay küçəsinə kimi uzanır və buranın
əvvəllər balaca bir liman etmək istəmişdilər, fikrində idilər və sonra nəsə həvəsə düşüb uzadıb böyük bir küçə ediblər. 1972-ci ildə Kanadanın baş naziri Pierre Elliott Trudeau, indiki baş nazirin atası Justin Trudeau'nun atası, Harbor'u mədəni yaşayış bölgəsi kimi elan etdi. Yayda burada insanlar skamyalarda, kimlər yerdə oturub ya uzanıb, özlərini günə verib dincəlirlər. Toronto Harbor'da balaca bir havalimanı yerləşir. Billy Bishop adlandırılır. Bu havalimanından siz Kanada'nın və ABŞ'ın kiçik yaxın bir məsafələrinə kiçik bir təyyarələrlə, propellerli təyyarələrlə uça bilərsiniz. Bu havalimanı həmçinin yük havalimanı kimi fəaliyyət göstərir. Bu havalimanı haqqında ayrıca bir buraxılış da etmək fikrindəyəm. Harbor Front mərkəzində qalereyalar, teatrlar, çimərlik havuzları, parklar və atraksiyonlar da var. Bayaq qeyd etdiyim kimi yayda burada çox gözəl olur, gözəl tədbirlər, konsertlər və s. Həmçinin Torontoya yaxın olan kiçik bir adalara gəmilərlə gəzintilər təşkil olunur. Bu barədə sizə yayda da çəkib, sizə təqdim edəcəyik. Bu bölgəyə siz Union, Spadina və Bathurst metro stansiyalarından tramvay xətləri ilə gedə bilərsiniz. 509, 510 və 512 nömrəli tramvaylar sizin xidmətinizdədir. Union və Spadina stansiyalarından tərpənirlər. Kanalıma abunə olun, zəng düyməsini basın, videonu bəyənib və paylaşın. Bugünə isə bu qədər. Sağ olun, salamat qalın.